Meyxanada da birinci olardın, qalsaydın. Onu bilmirəm. Amma bir işlə məşğul olanda çox istəyərəm ki birinci olasan. Ön sırada olanlardan. Yəni sual özü biraz təhlükəli sualdır. Sən meyxana sənəti belədir ki, orada heç vaxt demək olmaz bir adama birincidir. İndi çünki o anlan vəziyyətdən, şairin təbindən bağlıdır. Son yəni, bu dəqiqə birinci yoxdur mu? Öndə olanlar deyə bilərsiz. Yox, birinci demək olmaz heç kimi. Öndə olan kimdir? Yəni birinci kiməsə desən, o birisilərini elə bir ki, aşağılamış olarsın. Öndə gedən kimdir? Öndə gedənlər bu dəqiqə, misal üçün, Ruslan, Baləli, Orxan, Cahankeş. Var çox uşaqlar var. Yəni adlarını bir-bir saysam. Özün yaşları niyə demədin? Özüm yaşdakılar belənsədir ki, yəni mən yaşda olanlar artıq öz sözünü də deyib, elə öndə də olubdu. İndi tamam başqa istiqamət götürübdü. Yaxşı, meyxananın qaymaqları kimdir? Meyxananın qaymaqları, yəni deyərdim də, Namikdir. Namiklərdir də. İki namiklər. Vüqardır, Maşdağalı Vüqardır. Yəni ağamizdə, Kərim Allah şəfa versin. Allah kömək olsun. Sonra kimlər deyim mən? Yəni, biz adlar o qədərdir ki, birinin yaddan çıxardanda kiminsə xətrinə də. Bir də rəng məsələsi var. Ki, məsəl üçün, filankəs bu rəngdə daha yaxşı deyir. O, bəhmən, əlbəttə ki. Misal üçün, vurğuladı adlar, mən deyərdim ki... Hansı rəng? Qırmızı, sarı? Yox, yox. Ha, qara. Mən qoy, kömək eləyim də. Yox, yox, ehtiyac yoxdur, üzr istəyirəm, mən deyim. Stol üstü meyxana deyilən bir şey var. Onda Mehman Əhməd deyə, misal üçün, tay bərabər adam yoxdur. Adam ondan bacarmazdı. Stol üstündə deyə bilmirlər ki... Yox, yəni o stol üstündə nə müşahiyyət var, nə bir şey var, nə qıraqdan tamaşaçı var. Orada artıq elə bir ki, iki nəfəri bir otağa salarsan ki, oradan kiminsə meydi çıxacaq. Bu beləncəsində bir vəziyyətdir. Mən sizə bir dərənc baxımından, misal üçün meydangirlik deyirlər, bu meydana ələ ala bilən bir başqa bir... Rəngi on deyirsiniz? Yox, bir dəqiqə. Meydana ələ ala bilən adam bir başqa bir şeydir. Bir də mövzular var ki, hansı ki o mövzuda... Hər adam baxmayaraq ki, yaxşı təbi var, amma onun o fikirləri olmur ki, o mövzuda bir söz deyə bilsin. Daha geniş mövzuda mən əlavə eləmək istəyərdim ki, Pünhan. Pünhan. Pünhan bəhərləri gözəl bilir, şeyliyyatı gözəl bilir. Və daha dərindən bir meyxana, dərin bir meyxana söz şariyana bir şey istəsəz, o sırada olanlardan biri də Pünhandır. Yaxşı ki, öz-özündən fikirləşsən ki, öz yolumu tapdım, öz yolumla gedirəm. Əlbəttə ki, çox şadım. Yaxşı, yaxşı müğənninin Üzeyir elə aksinə də aiddir. Pul olmalıdır, ev eşiyi gözəl olmalıdır, sürdüyü maşını baxalı olmalıdır. Birinci şəxsiyyəti olmalıdır. Yaxşı müğənninin. Geridə qalanlar özləri gələcək. Bizim üçün kesərlidir o söz. Bəlkə kimin üçünsə var dövlət öndə olmalı, kimin üçünsə reklam öndə olmalı. Bu acı həqiqətdir ki, çox təəssüflər olsun ki, şəxsiyyətə deməzdim az dəyər verirlər, yox, çox dəyər verirlər. Amma bu sənət baxımından gələndə, bu sənətlə yanaşı qoyanda onun imkanına daha çox diqqət eləyirlər mən düşündüyüm qədər. Amma indi şükür Allah, bizim yəqin ki, düşüncələrimiz biraz o düşüncəyə yaxın olmadığı üçün bizim üçün birinci şəxsiyyət önəmlidir və bu gündə çalışdığımız qədər o şəxsiyyətimizə daha çox üstünlük veririk, qazanc, ora daha çox qazanc əldə edirik. Yaxşı, bu sənətinizin sayəsində nələr əldə etmişsiniz? Deyəcək yaxşı dostlar. O millətin sevgisi, o qiymətsiz bir şeydir. İnsanların verdiyi dəyər ki, o insanların insana hörmətlə baxışı, ünsiyyəti, o nə, yoldan keçirsən, haradasa bir dükana düşürsən, ya keçirsən bir yanacaq məntəqəsində. O sevgini görəndə? O sevgini görəndə istərsən bir insanın bütün o əziyyəti, yorğunçuluğu, hər şeyi yaddan çıxır. Deyirsən, şükür sənə ya Allah. Nə istəyərsən, deyər onu. Nəyə, onun yəni misli bərabəri yoxdur. Amma onunla müqabilində bizə həm çox geniş kütləyə tanıttığına görə dostlarımız çox olur. Hansısa bir bağlı qapıları, yəni üzümüzə tez açırlar, hörmətlə yanaşırlar. Hər bir yerdə o diqqəti görürük. Onu qoruyub saxlamaq üçün bir çox şeyləri qurban vermişik. Başqaları ki, misal üçün, çox pul, çox reklam əldə eləmək üçün hər şeyə gedirlər. Amma biz bəzi şeylərdə özümüzü gözləmişik ki, o insanlar ki, hansılar ki var, bizim nə şöhrətimizə görə, mahnılarımıza görə yox, özümüzə görə qiymət verirlər, insanlığımıza görə qiymət verirlər. Biz o kütləni əldə saxlamaq üçün böyük kütləni əldən vermişik. Başa düşürsünüz. Amma böyük kütləni əldə saxlamaq üçün, hə, 1000 dənə hoqqa verənlər var.